Rusiyanın heç vaxt imperialist siyasəti tək bizimlə bağlı deyil. O baxın, müstəqil bir dövlət idi, düzdür mü? Bir neçə il çalışdı ki, orada siyasi dəyişikliklərlə falanlanırlar ki, Ukrayna Rusiya üçün həm strateji siyasi həm geosiyasi, həm də strateji maraqlardan önəmli bir dövlətdir. Amma müstəqil bir dövlətdir. Müstəqilliyin qazanmış bir dövlətdir. Düzdür mü? Ərazilərinin də heç birinin Rusiyaya aid olan bir tərəfi yoxdur. Yəni, tarixi bir tərəf. İndi bu iddia eləyir ki, belə deyək də, filan vaxtda, filan dövrlərdə filan bizim əraziydi, Stalin götürdü, onu elədi, bunu belə elədi. Onlar bu, heç vaxt Ukrayna, mən inanmıram ki, Ukrayna xalqı özünə aid olmayan ərazisini çıxıb o qurbanları verir. Onun öz ərazisidir. Heç Moskva qurulmamışdan öncə, Rusiya knyazlıqları yaranmamışdan öncə Kiyev dövləti var idi. Bəli, bəli. Həmin Rusiya indi Kiyevə də deyilir ki, bu dövləti mən yaratmışam. Necə ola bilər ki, Kiyev dövləti yarandığı vaxt üçün Rusiya yox idi. Rusiyanın knyazlıqları yox idi. Ancaq Rusiya özü bugün Kiyevə ərazi iddiası irəli sürür. Təsəvvürün işi o yerə çatıb. Bəli, mən Rusiyanı biraz o millətçilik baxışı kimi çıxmasın, millətçilik yanaşmasız kimi çıxmasın. Rusiyanı həm də mən bir nankor bir tərəf görürəm. Hər zaman görmüşəm, nə var idi? Elə Ukrayna xalqı olmasaydı, elə Azərbaycan xalqı olmasaydı və digər o 15 dövlətlərə aid olan xalqlar olmasaydı, Almaniya Rusiyanı altın üstün məhv eləmişdi. Bugün bir çox Rusiyanın bir çox əraziləri də Almaniyanın idi. O ittifak uğrunda, belə deyək də, o Sovetlər uğrunda və böyük vətən müharibəsi uğrunda. Bu xalqlarımı statistikaya baxın, görün nə qədər Azərbaycan türkü o müharibədə həyatını itirib, nə qədər Ukrayna xalqı itirib, nə qədər falan. Yenə deyirəm, bugünkü Rusiyanın bax, bu gücə gəlməsinə bu 15, o cümlədən də Ukraynanın böyük bir rolu. Hər mənada, həm xalq olaraq, ordusu olaraq və Ukraynanın olan hərbi strateji mövqeyindən tutmuş, onun sənayesindən tutmuş, onun ölkəsinin təbii ehtiyatlarından tutmuş. Rusiya o dönemdə böyük bir... Yəni, nəyə demək istəyirəm ki, yəni, tək bir söhbət bizdən getmir. Bax, Ukraynanın o savaşda... Bunu mahiyyətə baxın, əzizim. Yenə deyirəm, biz xalqlar olmasaydıq, Almanlar, Rusiyanı... Belə götürəndə Almanlar heç Azərbaycan türklərinə işi də yox idi. İşi də yox idi. İndi onu bəzən qoyurlar faşist. O da Almanın mövqeyi idi. O da Almanın mövqeyi idi. İndi imperialist mövqeyi tutmursunuz. Güvə ki, Stalin Hitlerdən mi geri qalırdı öz dünyadakı qırğınlar? Represiyanı unutmuruq. 37-də olanlar, heç o zaman Hitler bu qədər aktiv deyildi. Hitler olmamışdan öncə artıq Stalin dünya bir faşistlik dərsi keçmişdi. Bəli. Yəni, tək bizim üçün yox. Regiona, o qonşu dövlətlərin üçün həmişə təhlükəlidir. O üzdə, mən yenə deyir, bax o üzdə, mən ən az baxırsan ki, bu nankordur. Bax, bugün o xalqı qırırsan, iki xalqıdır, nə daxil, rus da insandır və xalqdır. Nəyin amacına? Öz şovinist maraqların amacına. İqtisadi mənada itirirsən, xalqın övlətləri gedir, filan besməkən. Ukrayna xalqı görürsünə iradə qoyur, düzdür, dünya dəstək eləyir. O, mən sizə bir söz deyim. Baxın, dünyada ən savaş, ən cəsarəti millət türk millətidir. Düzdür mü? İndi biz, mən ona görə deyirəm ki, xalq savaş və mücadilə cəsarətindən qəti düşməməlidir. Tam tərsinə, tam onu yüksətməlidir. Baxın, Ukrayna kimi xalq Rusiyanın savaşır. Rusiyanın savaşır, qurbanlarını verir. Nə olmasına asılı olur. Mən İnanmıram ki, Rusiya bir mənalı orada qələbə qazanacaq bir mənalı. Ola bilər ki, müəyyən, bəli, danışıqlar olar, o da hələ müəyyən mərhələdir. Və mən bunu da müşahidə edirəm ki, Amerikadakı növbəti prezident seçkisinə qədər hələ məncə Ukraynada savaş davam edəcək, Rusiya-Ukrayna savaşı. Ola bilər ki, müəyyən məqamlarda hansısa bir, belə deyək, çox önəmli perspektivli bir, nəsə bir layihə ortaya qoyurlar ki, buna Rusiyada, Ukraynada həmrəy ola bilər, bəlkə o anlaşmayla və yaxud da o da müvəqqəti durdurma ola bilər, ya belə deyək də, sülh anlaşması ola bilər. Amma mən o dərəcədə inanmıram, hələ bu müharibə davam edəcək. Davam edəcək, mən bir də bir məsələni mən sizə deyim.
bir çox dönemler danışıldı ki, Ukrayna Qərbinin Amerikanın köyünə getdi, filan elədi, filan Rusiyanın bugün için. Yox, elə deyil. Elə Qərbinin Rusiyanın, Amerika elə bilir, dövlət deyil. Amerika elə bilir, dövlət deyil. Rusiya əslində, məsəlçün, Ukrayna savaşında, yenə deyim, bizim mövqeyimiz Rusiya üçün böyük bir təhsil burada yok. Türkiyənin də, məsəlçün, Suriya savaşındakı olan mövqeyi Rusiya üçün böyük bir dəstək oldu. Böyük bir bugün də o dəstək hələ ki, yəni o siyasi diplomatiyada davam edir. Bir növ təşlənmədi. Onun da, məsəlçün, müəyyən məsələlərdə bizimlə barışmağa sövq olundu. Bir də bir çox, indi Ukrayna məsələsi deyildi, bunun kökü ayrıdır. Ukraynada, məsələn, əslində deməli deyiləm. Bir çox məsələlər var ki, deməli deyiləm. Baxın, deyim sizə. Amerika Güney Azərbaycanda biraz, mən bir məsələn öyrənə bilərəm mi? Vaxtımız nə qədərdir təqribən? Təxminən 5-10 dəqiqə vaxtımız var, danışa bilərik. Hə, mən... Örneği, buradan çıxıb oraya getmirəm, ona göre yok. Baxasız örneğe. Monarxiya şah dövrüydü. Şah o döneme kadar ki, Amerika ile Qərb'inle müəyyən neft müqavilələrinin, neftin xarici satış faizlerine falan anlaşmada davam edin. Elə ki, şah onu bir bağlıca Qərb'inle anlaşma yola getmedi. Şaha komünistleri karşı koydular. Sonra İslam inqilabını elədilər. Siz elə bilirsiniz ki, İslam inqilabı, İslam inqilabının özünün elə orada o qərbin maraqlarında olandı ki, müsəlman dövlətlərinin, məsələn, şahı bir demokratik rejim dəyişsəydi, İran bugün dünyanın doğrudan, o 8-liyinə də böyük bir dövləti, demokratik bir dövlət idi. Təbii etatlarına tutmuş hər bir məsələ ona zərurət verirdi. Gördük ki, bu inkişafla İran zənginliyi, ordusu falan filan bu inkişafına səbəb üçün İran olacaq dünyanın böyük bir güc dövləti və demokratik dövləti. Neyini bilərsin? Müsəlman toplumlarının, özellikle Türk toplumlarında məhv edənlərdir ki, dini amildir. Məsələn, nəysə, mən oranın üzərindən bir yanışı gedirdim. Gəldi İslam inqilabı, düzdür mü? Mən Amerikanın gücünü və ona görə deyirim ki, xalqlar, millətlər 100 illik siyasəti bugün qoyur, 100 illiyini aparır. Biz hələ durmuşuq elə belə məsələlərinə məşğuluq. Amerika, İraq o vaxt güclüydü. Səddam ilə da Amerika və Qərb kəllə-kəllə gələnmirdi. İslam inqilabı baş verən günlərindən heç bir ay keçmədi. 10 il İranla İraq savaş apardı. Kiçik bir bölgə üstündə, mən sonda nəticəyə nöqtə qoyacağım da, o İran... İraqı... İraqdan da, İrandan da, məsələn, tam əmirəm ki, orada elə təkcə bir 300 minə yaxın Azərbaycan türkü şəhid oldu. Həmin savaşda. 10 illik savaş getdi. Hər iki tərəfdən 1-2 milyon, 1 milyon, 1 milyon, o belə 800 min də deyirlər. Nəticəyə, bilirsiniz nə oldu? Hansı ki, ərazi yox idi onun da. Belə eyni nəticədə qaldı. Dəyir, nə İraqda qaldı, nə də şey İran. 10 il savaşdı. Səddamı gücdən saldılar. Sonra girdi 90-cı illərə. O müharibədən bir il sonra girdi İraqa, Amerika. Birinci savaşdan sonra, ikinci savaşdan sonra. Bilirsiniz nədir? Bir siyasətçi çox məsələləri də bir nöqtələrdən demir ki, arzu elədiyi tərəf ona düşündü məsələdir. Mən Rusiyanı deyirəm. Bugün Rusiya, Ukrayna ilə məsələ, Amerika ilə belə siyasət heç vaxt aparmır, biləsiniz. Amerika siyasətini Biden aparmır, Trump aparmır, Obis aparmır. Biləsiniz. Elə belə də siyasət aparmır. Rusiyanın müəyyən mənada dövrüdür. Mən bu prosesin ona görə deyirəm ki, çox ciddi proseslər gedir dünyada, çox xoşa gəlməz proseslər gedir. Biz tərəfdən müəyyən məsələdir. Mən şəxsin tərəfdən mən xoşa gələn prosesi onu adlandırırım, onu düşünürəm ki, Amerika mütləq girəcək. İrana girəcək. Siyasi məsələlərini çalışdı oraya girəcək. Girəcək belə. Hansı şəkildə olursun girəcək. Nəysə. Biz bir dünya olaraq böyük bir müharibə həm Astanasındayıq. Burada artıq böyük güclərin müəyyən diplomatiyasının səyi nəticəsində bəlkə o böyük müharibə olmaya. Bəlkə. Bəlkə o böyük müharibə. Ona görə deyirəm. Bax, bugün biz Ukrayna deyirəm. Ukrayna görürsünüz, direniş göstərir. Rusiya elə belə dövlət deyil.
Rusya ilə belə dövlət deyir. Həqiqətən hərbi mənada da, həm mənada güclü bir dövlətdir. İqtisadiyyatına baxsaq, 4 dəfə böyükdür. Ondan çavaydı. Əhalisinə o qədər iqtisadi sanksiyalar qoyuldu. Onun hərbi sənayesi də güclüdür təməldən. Elə çox da bizim sayəmizdə oldu hamısı da. Yəni bu dövlətlərin o indi 14-15 respublikanın iqtisadiyyatı nə deyirlər hələ çökmür. Amma bir müddət tab gətirə biləcək də o qədər yürüyə bilməz. Mən düşünmürəm ki, burada Rusiya, mən Rusiyanın qələbəsini də arzulamıram. Yəni bunu şəxsi fikrimdir, qətiyyən arzulamıram. Çünki o Rusiyanı daha da azğınlaşdıra bilər. Daha da biraz özündə imperialistin daha da o pik nöqtəyə gətirəcək. Hə bunu bu boyda Ukraynanı həll elədim. Dünya mənə qarşı gəldi, heç nə edə bilmədi mənə. Aha o böyük bir başqa çox məsələlər var. Mən qətiyyən arzulamıram. Və heç inanmıram da ki, dünya ona yol verər ki, Rusiya Ukrayna üzərində qələbə çalacaq. Buna dünya, o dünya ona icazə verərsə, deməli dünya onda o dünya deyil. Mümkün deyil. Mümkün deyil, o olmayacaq. Hansısa şəkildə ola bilər ki, uzlaşma olar, barış olar, diplomatik filan besməkən. Heç onda da bilinməz ki, Rusiya uduzdur, Ukrayna uduzdur filan. O yöndən tənzimliyi apara bilərlər. Demirəm, İraq-İraq savaşında sonunda nəticə bəlli olmaz. Sən anında Rusiya burada uzan tərəf olacaq. Nə olmaz, nasıl olmaz? O sözsüz. Yəni, mən arzulamıram, mən inanmıram da ki, Rusiyanı, bu dünya ona Ukrayna üzərində qələbəni versin. Bu, çünki bu həm də bugün Ukraynaya dəstək olan tərəf dövlətlərin də məqlubiyyəti deməkdir. Bu artıq onların... Ukrayna, Rusiya, Marbetli, dünya ilə Ukraynanın Rusiyası savaşı. Bəli, Amerika kimi nəhəng bir dövlətin imicini hara salır? Məsələn, İngiltərə kimi hara salır? Onda İranda ayaqlanar. Onda Rusiya daha çox azğınlaşar. Bu, bilirsiniz, bu siyasətləri dövlət başçıları 50% aparır.